Birinci Qarabağ müharibəsi zamanı əsir düşən Azərbaycan vətəndaşlarına işgəncə verən və onları qətlə yetirən ermənlər Mqirtitsyan Ludvik və Xosrovyan Alyoşa'nın məhkəməsi başa çatdı. Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədrlik etdiyi hazırlıq iclası Yasamal rayon məhkəməsinin inzibati binasında keçirilib. İttiham açara ermənsin vətəndaşı 1969-cu il təvəllüdlü Mqirtitsyan Azərbaycanın Dağlıq Qarabağ bölgəsində yaşayan Habelə Ermənistandan gəlmiş millətçi ermənilərdən ibarət yaradılmış silahlı qrupların fəaliyyətində iştirak edib. Onlarla qabaqcadan əlbir olan bir qrup şəxs halında cinayətə əlaqəsinə girərək 1991-ci ilin iyul ayında Xocalı şəhəri yaxınlığındakı balıcanlandırlan meşədə Giv götürüb qanunsuz olaraq azadlığı məhdudlaşdırılmış Azərbaycan vətəndaşına Habelə 13 sentyabr 1999-cu il tarixində Görənboy rayonunun Tapkara Qoyunlu kəndi arasında girov götürülərək Ermənistanın İrəvan şəhərinə gətirilmiş və həmin şəhərdə yerləşən hərbi istanın birində qanunsuz saxlanılan mülki şəxsə Ermənistan xüsusi xidmət orqanlarının əməkdaşları tərəfindən sorğu-sual edilən zaman tərcüməçi ilə iştirak edərək işgəncə verib. İstintaqlara Ludvik Mikrititsyan tərəfindən daha 11 nəfər əsir götürülmüş Azərbaycan vətəndaşının müxtəlif vaxtlarda Xocavənd və Ağdara rayonları arasında Şuşa əbsxanasında və Ermənistanın İrəvan şəhərində qanunsuz saxlanıldığı yerlərdə dövülərək müxtəlif xarakterli işgəncələrə məruz qaldığı və Müdafiə Nazirliyinin ən saylı hərbi hissəsinin hərbi qulluqçusunun avtomatik silahdan atəş açılaraq öldürüldüyü müəyyən edilib. Lüdvig Migritçyan 20 oktyabr 2020-ci il tarixində Füzuli rayonunun Məlikxanlı kəndi ərazisində Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçuları tərəfindən saxlanılaraq ələ keçirilib. Aparılmış istintaq tədbirləri nəticəsində Lüdvig Migritçyanla birlikdə Azərbaycanlılara qarşı amansız rəftar edərək onlara İşkəncələr vermiş Ermənistan vətəndaşı, 1967-ci il təvəllüdlü Xosrovyan Alyoşa Aramaysoviçin də cinayətkar əməlləri ifşa olunub. İstintaqda Alyoşa Xosrovyanın 5 nəfər Azərbaycanliyə əsirlikte olduqları müddətdə işkəncə verməsi, onlarla qaddar və qeyri-insani rəftar etməsi müəyyən edilib. Beləliklə Alyoşa Xosrovyan 1994-cü ilin aprel ayında Müdafiə Nazirliyinin Ənsay hərbi hissəsinin əsir düşmüş sabiq əsgərini Xocavənd rayonunun mısmana Ağbulaq kəndindəki yaşayış evlərinin birində qanunsuz olaraq saxlanılan zaman Qondarma Dağlıq Qarabağın müdafiə naziri Babayan Samvel Andranokovits üçün həmin kənddə evin tikintisində ağır işlərin görülməsinə məcbur edib, ona müxtəlif dərəcəli xəsarətlər yedirib. Bundan başqa Alyosha Khosrovyan Azərbaycan Silahlı Qüvvələrinin 1993-94-cü illər ərzində əsir düşərək Şuşa şəhər həbsxanasında qanunsuz olaraq saxlanılan əsgərlərinə qarşı da xüsusi qəddarlıq nümayiş etdirərək onlara mütəmadi olaraq döymə Ağac su saxlama fiziki və psixi istirablar yetirməklə işgəncə verib. Alyoşa Khosrovyan Azərbaycan ərazilərində kəşfiyyat xarakterli hərəkətlər apararkən 3 oktyabr 2020-ci il tarixində Azərbaycan Silahlı Bölmələrinin hərbi qulluqçuları tərəfindən ələ keçirilib. Ludwig Mikirtitsyan və Alyoşa Khosrovyanın Cinayət Məcəlləsinin 113, 115.2, 279.1, 318.2 Yəni Azərbaycan dövlət sərhədini qanunsuz olaraq keçmə və digər maddələri ilə nəzərdə tutulan cinayətləri törətmələrinə əsaslı şübhələr müəyyən edildiyindən onlara həmin maddələr üzrə ittiham elan edilməklə barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.